Söz var ki, danışırsan uzun çəkir, ağ olur. Söz var ki, danışırsan uzun çəkir, ağ olur. Söz var ki, dağ dağıdır, söz də var ki, dağ olur. Şair yazır, yaradır, sağ ol, əhsən deyilir. Özü ölüb getsə də yazdıqları sağ olur. Bəzən xəyal etdiyin nəyəsə çatmır əlin, ağlıva gəlmədiyin qismətin ancaq olur. Şərt deyil ki, alimin oğlu da alim ola, qorxmazın da vaxt olur, övladı qorxaq olur. Sevgi elə hissdir ki, sevən anlayar, bilər. İnsan azadkən belə içində dustaq olur. Bəxtəvərdir sevilən, vay sevənin halına, gecə gündüz o dərdə, dərd ona ortaq olur. Üz-üzə gəldiyimdə salam verə bilmirəm, sanma yoxdur ürəyim, şair utancaq olur. Sanma yoxdur ürəyim, şair utancaq olur. Üçü dostumdursa düşməndir beşi, çalış bu həyatda kişi ol, kişi etdiyin əməli, gördüyün işi əvvəldən sonra da ki, adam. Bu fələk sındırıb xəttüvü əksə, kim səni küstürüb xəttüvü heç kimin yanında minnətli qalma. Sözün düzünü de, yalancı olma. Yetimin əlindən çörəyin alma. Varındır, ver çörək, yaradan görür. Etdiyin əməli, gördüyün işi əvvəldən sonra da ki, yaradan görür. Yalan çox danışma, çıxacaq üzə, Tanrı kömək olar qəlbi təmizə. Balığı tutdunsa, qaytar dənizə. Balığı görsün gərək, yaradan görür. Etdiyin əməli, gördüyün işi əvvəldən sonra da ki, yaradan görür. Şair gərək təmiz söhbət eyləsin, kim qulaq asırsa ləzzət eyləsin. Eyvaz, Allah sənə rəhmət eyləsin, baz oğlun qalıb tək yaradan görür. Etdiyin əməli, gördüyün işi əvvəldən sonra da ki, yaradan görür. Darıxmışam sənin üçün, bəlkə mən qınıyırsan, səsülün həsrətindəyəm, sözlərin üçün darıxmışam. Özgəsinə baxmamışam, sən ki mənə tanıyırsan, mənə qəmli-qəmli baxan gözlərin üçün darıxmışam. Düz danışan qadınlardan eşitdikcə həqiqəti, sən mənə danışdığın yalanlar üçün darıxmışam. Kaş ki bir gün eyliyəydim o anlara səyahəti, o günlər üçün darıxmışam, o anlar üçün darıxmışam. Bəlkə çoxu gülər mənə eşitdikcə fikirləri, sənin mənə söylədiyin yox sözün üçün darıxmışam. Ağlayaraq yazıram bu kəlmələri, sətirləri, darıxdığım tək bu deyil, çox sözün üçün darıxmışam. Soruşma ki, darıxdığın kimdir məndən, yaxşı görək, özün əla bilir. Darıxmışam, nə səbəbdən axı bizə ayrı salıbdır bu fələk? Sən mənim üçün darıxmışam, mən sənin üçün darıxmışam. Sən mənim üçün darıxmışam, mən sənin üçün darıxmışam. Mən bu dünyaya hakim seçsələr, pislər baş qaldıra aman vermərəm. Qoruyub sevgini, məhəbbəti, mən ayrılıq olmağa zaman vermərəm. Elə yanıqlıyam əlindən ələ, düşmənin qanını içib doymaram. Mən bütün dünyada sülh yaradaram, analar gözünü yaşlı qoymaram. Mən bu dünyaya hakim seçsələr, şeytanın ürəyin dağlayaram. Mən şirləri çıxarıb dəmir qəfəsdən, yerinə tülkülər bağlayaram. Kim nahar danışsa kəsərəm səsin, qanmazı düzlüklə qandıraram mən. Qeyrətli qadına söz atan kəsin, tutub atasını yandıraram mən. Mən bu dünyaya hakim seçsələr, nələr yaradım, nələr etmədəm. Nələr yaradım, nələr etmədəm. Təşəkkür edirəm, sağ olun, minnət. Təşəkkürlər. Mən həqiqətən də ötən proqramda da demişəm, Eyvaz yadigarı. Təşəkkürlər. Onun adını demək belə. Yetər. Çox fikirləşər bəlkə nəyəsə reklam xərcində. Yox. Bu, yox. Ən azından onun sənəti ilə, onun yerinlə gedmək mənə üçün həqiqətən də fəxirdir. Əgər bunu biraz olsa bacara biləmsə, onun adını yaxşı mənada. Onsuz da onun adı hələ yaxşı kimi yaddaşlarda qalıb, sözünü deyib,
belə tanınan, sevilən şairlərdən olub. Nə xoş ki mənə, nə fəxir ki mənə, mən o cürlə sənətkarın yolunu gedirəm və az da olsa nə, yaşada bilirəm onu. O mənə üçün böyük fəxirdir, fəxarətdir. Təşəkkür edirəm, əlbəttə ki.